Salam, xoş gördük sizləri, əziz tamaşaçılar. Arandan Kəpəzə verilişinin növbəti sayında ekoloji, biomüxtəliflik və o cümlədən iqlim dəyişikliyinin insan sağlamlığına təsir məsələlərini müzakirə edəcəyik bu verilişimizdə. Verilişimizə mövzu üzrə ekspertlər dəvət etmişik. Bugünkü verilişimizdə ən qlobal problemlər bu sahədə ekoloji problemlərin artdığı indiki dövrdə insan sağlamlığının qorunması bütün dünyanı maraqlandıran bir məsələdir. Ona görə də biz bu məsələni daha genişliyi ilə sizinlə bölüşəcəyik fikirlərimizi. Verilişimizə keçməzdən öncə dəvət etdiyimiz ekspertləri diqqətinizə çatdırıram. Musa Muradlı, Ekoloji İnformasiya İctimai Birliyinin sədri. Çingiz Nəzərov, Ekotest, Ekoloji Tədqiqatlar və Marifçilik İctimai Birliyinin sədri. Xasrov Musayev, Aqrar Elmlər üzrə fəlsəfə doktoru, alim ekspert. Qərib Abdullayev, 8 saylı Regional Ekoloji və Təbii Sərvətlər İdarəsinin sektor müdürü. Digər qonağımız İsrafil Paşayev, 9 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin sektor müdürü. Beləliklə, bütün qonaqlarımıza xoş gəldin deyirik. Xoş gəlmişsiniz verilişimizə. Verilişə başlamazdan öncə diqqətinizə çatdırım ki, ekoloji sağlamlıq, yəni ekoloji informasiya marifçiliyinin artırılması yönündə bu layihə Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyinin maliyyə dəstəyi ilə həyata keçirilən layihədir. Bu layihə ilk növbədə əhalinin ekoloji marifçiliyinin və o cümlədən biomüxtəlifliyin, qlobal iqlim dəyişikliklərinin insan sağlamlığına təsirlərini belə demək mümkünsə ehtiva edir ki, və insanlar ekoloji dəyişmələrin, iqlim dəyişmələrinin insan sağlamlığında oynadığı rolu ilə bağlı məlumatlı olsunlar. İlk öncə sağlamlıq və ətraf mühit anlayışına keçməzdən öncə diqqətinizə çatdırım ki, insan dünyaya gəldikdə onu əhatə edən ətraf mühitlə sıx təmasda olur və insanın fiziki və mənəvi sağlamlığına birbaşa təsir eləyir məhz ətraf mühit. Bu baxımdan bizləri əsasən 3 istiqamətdə, belə deyək, atmosfer, torpaq və su, bu qlobal istiqamətdə insan sağlamlığına təsir eləyən ən əsas amillərdir. Və son vaxtlarda bildiyimiz kimi, həm atmosferdə baş verən dəyişikliklər, həm yer kürrəsinin üst səthində torpaq və suda baş verən dəyişikliklər birbaşa insan sağlamlığına ciddi təsir eləyir. Və bu baxımdan insanların üzərinə böyük məsuliyyət düşür ki, qlobal dəyişikliklərin öyrənilməsi və onun cəmiyyətə çatdırılması çox önəmli bir məsələ kimi bugün beynəlxalq təşkilatların və o cümlədən bütün dövlətlərin ən əsas ümidə vəzifəsidir. Və əhalinin də marifləndirilməsi baxımından, ekoloji baxımından belə verilişlərin təşkili önəm daşıyır. İnsan sağlamlığına qlobal ekoloji problemlərlə bağlı insan sağlamlığına təsir amillərini izah etmək üçün ilk növbədə mən sözü Ekotest İctimai Birliyinin sədri Çingiz Nəzərova verirəm. Çingiz müəllim, əvvəlcə təşkilatınız haqqında qısa məlumat verin, sonra layihənin məqsədi və həyata keçirilməsi ilə bağlı əsas prioritet istiqamətləri tamaşaçılarımızın diqqətinə çatdırarsınız, zəhmət olunsa. Çox sağ olun, minnətdaram. Bizim Ekotest təşkilatı uzun müddətdir ki, fəaliyyət göstərir. Bu müddətdə müxtəlif donorlardan qrant layihəsi həyata keçiririk. Son qrant layihələrimiz Azərbaycan Respublikası Prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə həyata keçirilir və bu layihə də həmin o layihələr içərisindəndir.
Əvvəllər həmin şuraya öz minnətdarlığımı bildirirəm ki, ekoloji problemlərə belə bir diqqət ayırıblar. İkinci, müxtəlif sahələrdə göstərdiyimiz və eyni zamanda öz Respublikamızın donorlarının köməyi ilə müəyyən bizim bu təşkilat inkişaf eləyib, deyərdim ki, layiqli həm ölkədə, həm xaricdə tanınan bir səviyyəyə gəlib çatıb. Konkret olaraq bu layihə haqqında danışmaq istəyirəm ki, ekoloji problemlər bu saat dünyada nüvə təhlükəsi səviyyəsindən sonra ikinci, üçüncü problem kimi ortaya çıxır. Və bu problemlərin həllinə çalışan bütün təşkilatlar, bütün beynəlxalq təşkilatlar, dövlətlər də bağladıqları müqavilələrdə, hər hansı konvensiyalarda, qəbul edilən qanunlarda bir məsələyə də ciddi önəm verirlər ki, o da əhalinin bu sahədə maarifləndirilməsi işinin təşkilidir və buna da kifayət qədər maliyyə buraxırlar. Niyə görə lazımdır? Çünki ətraf mühit, siz qeyd elədiyiniz kimi, Rasim müəllim, insan bir-biri ilə bağlıdır və bunların bir-birindən ayrı təsəvvür eləmək mümkün deyil. Bu problemləri bir qismində biz özümüz yaradırıq. Sağlamlıq söhbətinə gələndə isə, amma ən əsas insanın birinci növbədə yaşamağı, yaşamaq haqqı, ikinci də onun sağlamlığı əsas götürür. Biz bu sahədə fikirlərimizi Dövlət Şurasına təqdim elədik və onlar bu məsələni dəstəklədilər. Təşəkkür edirik. Yenə də toxunacaq bu məsələyə. Layihə ümumilikdə neçə aylıqdır? 4 aylıqdır. 4 aylıq layihədir. Mən bir dediyini əlavə edeyim ki, o sağlamlıq məsələsinə hər hansı indi biz başlayacağıq söhbət eləməyə. Əsas söhbət o məsələnin predmetini aydınlaşdıraq. Müxtəlif mütəxəssislərimiz var. Sağlamlıq nədir? Ətraf mühitini təxminən bilirik, hərə öz səndi. Yəni, sağlamlıq deyəndə biz əgər danışdığımızı tamaşaçılara çatdırmaq üçün sağlamlıq nə olduğunu bilməliyik. Müxtəlif ədəbiyyatlarda hərənin öz fikri var, amma ümumi qəbul olmuş termin və yaxud da ki, fikir odur ki, sağlamlıq istənilən canlı orqanizmin, bədən üzvlərinin, onun orqanlarının hamısının funksiyasının tam normal yerinə yetirilməsidir. İstənilən ağrının və xəstəliyin olmaması deməkdir. İkinci bir tərəfdən təkcə bu ağrının olmaması yox, həm də insanın sağlamlığı, həm onun fiziki sağlamlığı bu bir hissədir və onun psixoloji sağlamlığından da asılıdır. Psixoloji sağlamlıq, o ətraf mühitinin, təbiətin gözəlliyi heç hiss eləmədən də adama təsir eləyir. Ona görə də təbiəti təkcə bugün üçün yox, gələcək üçün də qorumaq lazımdır. Mən ilkin o predmet aydınlıq gətirəm. İndi həmkarlarım da öz fikrini deyək. Təşəkkür edirik. Xatırladım ki, əslində qeyri-hökumət təşkilatlarının vətəndaş cəmiyyəti olaraq əhalinin maarifləndirilməsində və bir sıra problemlərin aradan qaldırılmasında müstəsna rolu vardır. Bu baxımdan regionumuzda, yəni Mərkəzi Aran regionunda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının bu sahədə fəaliyyəti indiyənə qədər kifayət qədər praktika ilə zənginləşmiş bir fəaliyyət saymaq olar. Yəni, bu sahədə əhalinin birbaşa əhaliyə yaxın olan bir təşkilat olaraq vətəndaş cəmiyyəti təşkilatları əhalinin və o cümlədən əhatə etdiyi cəmiyyətin problemlərini daha yaxşı öyrənib və bunu lazım olan instansiyaya çatdırmaqda bir vasitə rolunu oynayırlar. Və bu baxımdan Bərdə şəhərində qeydiyyatda olan Ekoloji İnformasiya İctimai Birliyinin də təcrübəsi vardı. Ətraf mühit və ətraf mühitin çirkləndirilməsinə qarşı olan tədbirlərlə zəngin bir təcrübəyə malik bir təşkilatdır və xahiş eləyərdik Musa müəllim də Ekoloji İnformasiya İctimai Birliyinin sədri kimi qısa şəkildə bu ekoloji sağlamlıq və ekoloji təmizlik onun insan sağlamlığına rolu ilə bağlı 3-5 dəqiqə tamaşaçılarımıza məlumat verərdim. Buyurun. Təşəkkür edirəm. Çox sağ olun, Rasim müəllim. Ekologiya, antropogen təsirlər, yəni bu cəmiyyətdə aktual olan bir məsələdir. İlbəil də bu öz aktuallığını artırır. Dövlət siyasəti də buna uyğun
mütəhərrik bir formada idarə olunur, aparılır. Deyək ki, konstitusiyamızda hüquqlar verilibdir, hər kəsin sağlam ətrafda yaşamaq hüququ var, eyni zamanda üzərimizə qoyulubdur, ətraf mühiti qorumaq borcu, qanunvericilik bazası kifayət qədər yetkindir və 2018-ci ilin noyabrında dövlət siyasəti olaraq Azərbaycan Respublikasının prezidenti yeni bir strategiya müəyyən elədi, milli strategiya, bərk məişət tullantılarının idarə olunması. Dövlətin apardığı ardıcıl siyasət kifayət qədər yəni, imkan verir ki, ekologiyaya qarşı effektli yəni, iş görə bilək. Qalır burada cəmiyyətin özünün fəallığı. Cəmiyyətin özünün fəallığı bunun da əsas bir hissəsi qeyri-hükumət təşkilatlarının üzərinə düşür. Yəni, mütəmadi olaraq çalışıb marifləndirmə işi aparmaq lazımdır əhali arasında. Ən əsas ekoloji mədəniyyətin yüksəldilməsi və maarifçiliyin genişləndirilməsindən keçir yol. Təşəkkür. Çox sağ olun. Və növbəti sualımı Xosrov müəllimə ünvanlayıram. Xosrov Musayev aqrar elmlər üzrə fəlsəfə doktorudur. Bu sahədə kifayət qədər elmi araşdırmaların müəllifidir. Xosrov müəllim, dediyim kimi, qlobal şəkildə insan əhatə eləyən mühiti götürdükdə atmosfer, torpaq və 70% əhatə eləyən su qatından ibarətdir. Bu sahədə olan dəyişikliklər, belə deyək, insan sağlamlığına necə təsir eləyir? Çox təşəkkür eləyirəm, Rasim müəllim. Doğrudan da bu saat təbiət ilə cəmiyyət arasında olan problem müasir dönəmin ən aktual problemlərindən biridir. Məli. Xüsusilə mən qeyd etməliyəm ki, son dövrlər dünya atmosferin çirklənməsi iqlim dəyişikliyinə səbəb olur və iqlim dəyişiklikdə biomüxtəlifliyə təsir eləyir. Təbii ki, biomüxtəlifliyin hər hansı bir deyək ki, təbiətdə olan bir canlının məhvi gələcəkdə digər canlıların da məhvinə gətirib çıxardı. Çünki bütün bu bildiyimiz kimi qida zənciri var. Bəli. Və bununla yanaşı həm də təbiətdə olan hər bir bioloji fərd məhv olduqda bərpa olunmur. Biz çoxlu sayda illərlə nəsili kəsilmiş flora, fauna məhv olur və bunun da ən çox təsiri iqlim təsiridir. Və hətta mən onu qeyd edərdim ki, iqlim dəyişikliyi bitkilərdə xüsusi stres yaradır, uyğunlaşa bilmirlər və əlbəttə bu sahədə müasir devrin tələbələrinə uyğun olaraq stresə davamlı, quraqlığa davamlı sortların yetişdirməsi əlbəttə seleksiya alimlərinin üzərində çox böyük məsuliyyət düşər. Xüsusi qeyd eləmək istəyirəm ki, mən burada bir məsələn ki, biz təbiətlə cəmiyyətin arasında olan bu münasibət sanki biz bir ayrı aləmik, təbiət bir ayrı aləmdir. Amma əslində biz özümüz də təbiətin bir parçasıyıq, bir hissəsiyik. Ancaq biz özümüzü elə aparırıq, elə bizi də ekoloji şuur, sanki ətraf mühit kənardır. Amma biz indi yeni nəsil yetişdirmək lazımdır ki, daha doğrusu ki, onların şuurunda otursun o. Ki, biz özümüz də təbiətin bir hissəsiyik. Çünki biz özümüzü, nətər deyim, ayrı təsəvvür eləyirik. Amma biz təbiətdən ayrı yaşaya bilmərik. Biz mühit bizi formalaşdırır. İstər qida, istər hava, istər hamısı bunlar hamısı şərtdir. Diqqətinizə çatdırım ki, demək, 60-cı illərdən sonra qlobal istiləşmə ilə bağlı tez-tez həyəcanına verir. Əsasən həmin dövrdən sənayeləşmənin artması, atmosferə tullantıların həddən artıq çox buraxılması və bu istər-istəməz atmosferdə, yer kürəsində ciddi dəyişikliklərə səbəb oldu ki, bu da gətirib bəzən buzlaqların əriməsinə gətirib çıxardır və Şimal Buzlu Okyanın özündə flora və faunanın dəyişməsinə təsir eləyir. Və bu da birbaşa torpaqda və məhz ultrabənəvşəyi şüaların yer kürəsinə, o iqlim dəyişikliyi nəticəsində daha çox təsir etməsi
özlüyündə torpaqda və suda da dəyişikliyə gətirib çıxarır ki, bu da canlı orqanizmlərin hamısına, o cümlədən insan orqanizminə ciddi təsir eləyir. Düzdürmü? Təbii. Siz sadəcə olaraq bircə dənə ozon təbəqəsinin nazikləşməsi. Bəli. Adicə bizdə istifadə etdiyimiz trantda freon qazı vardı. Şansı atmosferə qalxır və orada ozonu başlayır məhv eləməyə. Və orada da ozon dəliyi yaranır. Hansı ki insanlarda mən deyib son dövrlər açığını qeyd eləmək lazımdır ki, bütün dünya dünya həkimləri, ekoloqları həyəcan təbirlə çağırırlar ki, onkoloji xəstəliklərin sayı artır. Dəridə, xərçəngi, müxtəlif xəstəliklərin sayı əvvəlki illər müqayisədə çox artıbdır. Rasim müəllim, çox bir şey, bir məsələni çox düzgün qeyd elədiniz. 50-ci illərdə bu məsələ qaldırılmışdı. Bəli. Ki, dünyada iqlim dəyişikliyi gedir, qlobal istiləşmə, amma sonlardan nədənsə bu məsələ biraz arxa plana keçdi. Və son dövrlər bu problem daha aktuallaşıb. Məsələni xatırladım ki, dünyada son dövrlər 1 dərəcə, 1 dərəcə. Bəli. 1961-ci ildən 2000-ci ilə qədər 1 dərəcə qalxıbdı. Bu bir dərəcə bəlkə də elə belə tamaşaçılar üçün çox belə az görkər, amma bu çox ciddi biomüxtəliflikdə dünyada çox böyük dəyişiklik yaradır. Dəyişiklik yaradır və xüsusi olaraq insanlara da öz təsirini göstərir və bizim Azərbaycan ekoloqları da belə bir təqiqat aparmışlar ki, həqiqətən Azərbaycanda da son dövrdə 1 dərəcə temperatur yüksəlmişdir. Bu nəyin hesabınadır? Bildiyimiz kimi əvvəllər xüsusən 50-ci illər heç bir təmizləyici qurğu yox idi atmosferdə. Avtomobillərin sayı yer kürəsində artıq 1,5 milyard keçib. Və Azərbaycana dildə bir 150-200 min avtomobil gətirilir. Plus sənaye müəssisələri. İndi son dövrə çox sevindirici haldır ki, dövlət tərəfindən bu qarşıda mən qarşı alınır. İstismar başa çatmış avtomobil Azərbaycana buraxılmır. Və sənaye müəssisələri layihə işlənərkən birinci nə nəzərdə tutulur orada? Birinci növbədə təmizləyici qurğunun olması. Çünki atmosferə zərərsiz halda buraxılmalıdır. Bu da sonda gətirir bizim insanların sağlamlığını, ən dəyəri olan sağlamlığını əlindən. Amma bunu da günahkarı insandır. Təşəkkür edirik. Növbəti sualımız Qərib Abdullayevadır. Qərib müəllim, 8 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin sektor müdürüdür. Qərib müəllim, siz, yəni dövlət səviyyəsində ekoloji mühitin insan sağlamlığına təsiri ilə bağlı hansı tədbirləri həyata keçirir? Buyurun. Çox sağ olun, minnətdarım Rəsim müəllim. Qeyd etmək lazımdır ki, birinci növbədə təbiət insansız yaşaya bilər və fəaliyyət göstərə bilər. Amma insan təbiətsiz yaşayıb fəaliyyət göstərə bilməz. Çünki təbiət olmasa insan da yarana da bilməz, inkişaf edə də bilməz və o qida zənciri ilə qidalana da bilməz. Bu mənada bəşər övladı onsuz da təbiətdən istifadə edib, edir və edəcəkdir. Lakin sizin konkret olaraq sualınıza cavab onu bildirmək istəyirəm ki, son dövrlər Ulu Öndərimiz Heydər Əliyev tərəfindən hələ əsası 70-ci illərdə qoyulmuş ekoloji siyasətin hazırki davamçısı hörmətli prezidentimiz İlham Əliyev cənabları tərəfindən layiqincə yerinə yetirilir. Məndən qabaq çıxış edən həmkarlarım bildirdi ki, doğrudan da son dövrlər ətraf mühitin mühafizəsi sahəsində xeyli qərarlar, qənaətə bəxş sərəncamların verilməsi, sonra genetik modifikasiya olunmuş ərzaq məhsullarının Azərbaycana gətirilməsi və onun qarşısının alınması istiqamətində işlərin görülməsi. Ən əsası odur ki, bərk mərkəz tullantılarından istifadə olunması, yəni onun zərərsizləşdirilməsi, utilizasiya edilməsi, təkrar emala verilməsi istiqamətində Prezidentimizin sərəncam və fərmanları var. Və bu sayədə Azərbaycanda xeyli işlər görülüb, regionlarda da xeyli işlər görülür. Məsələn, son dövrlərdə bir şey nəzərinizə çatdırım ki, Azərbaycan Respublikası Prezidentinin fərmanına əsasən Respublika ərazisində 8 regionda ötürücü deməli, poligonlar yaradılıb. Bu əslində 20 hansı regionlardan? O regionlardan bizim regiona düşən Şəki regionudur ki, orada ötürücü poligonların ötürülməsi və beləliklə orada toplanan mərkəz tullantılarının birinci poligonlarda sortlaşdırılması, yəni çeşidlənməsi, ondan sonra onların ayrı-ayrı hissələrə ayrılması problemi həyata keçirilir və vahid bir poligonlarda o deməli toplanır və beləliklə Şəki regional həmin o sahəyə
ötürüləcək və orada da həmin tullantılardan istifadə olunacaqdır. Tamaşaçılarımız daha yaxşı başa düşsün deyə həmin poligonlar kənardan toplanan zibil tullantılarının rayonlarda, məsələn Mingəçevir şəhərində, poligon fəaliyyət göstərən poligonlarda o poligonda çeşidlənəcək və o cümlədən Bucarda, Göyçayda, Gevlaqda, Ağdaşda və s. bunlar çeşidlənəndən sonra göndəriləcək Şəki regional mərkəzinə və orada onlardan istifadə olunacaq. Hal-hazırda da Azərbaycanda məsələn tullantılardan istifadə edən zavod fəaliyyət göstərir və yüksək effekt verir. O ki, qaldı məsələn başqa tədbirlərə, bəli, qaz-toz tutucu qurğuların bütün istehsal məsələlərində, sənaye məsələlərində tədbiqi bir vasitə həyata keçirilir. Ondan sonra toz su təmizləyici qurğuların effektli işləməsinə nəzarət edilir. Bu sahədə çoxlu deməli tədbirlərimiz var və bu tədbirlərin də həyata keçirilməsi istiqamətində işlər aparılır. Ən əsas ondan ibarətdir ki, Azərbaycan Respublikası ərazisində onu tamaşaçıların nəzərinə çatdırmağı borc bilirəm ki, son dövrlər Azərbaycan Respublikası Prezidenti tərəfindən milli parkların yaradılması və burada biometrik təhlifliyin qorunması, sonra qoruqların ərazisinin genişləndirilməsi, tədbirlərinin həyata keçirilməsi, ondan sonra vəhşi heyvan və quşların ovlanmasına müəyyən qadağaların qoyulması kimi tədbirlərin həyata keçirilməsi Ekoloji və Təbii Sərvətlər Nazirliyi tərəfindən də həyata keçirilir və burada ən böyük həqiqətən qiymətləndirmək lazımdır ki, qeyri-hökumət təşkilatlarının da rolu var, xüsusən də maarifləndirmədə. Və bizim də bir dövlət orqanı olaraq öz vəzifəmizə düşən fəaliyyət növünü həyata keçiririk. Bu sahədə çox, çox sağ olun. Qısa fasilədən sonra, əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenə müzakirəmizi davam elətdirəcəyik. Hörmətli tamaşaçılar, xatırladım ki, qısa fasilədən sonra biz bioloji müxtəlifliyi, qlobal iqlim dəyişikliklərinin insan sağlamlığına təsiri məsələlərini müzakirə edirik. Hal-hazırda studiyamızda dəvət etdiyimiz ekspertlərlə birgə bu məsələlərlə bağlı bir sıra qaranlıq qalan məqamlara aydınlıq gətirəcəyik. Biz təbii ki, biomüxtəliflik şəraitində iqlim dəyişikliklərinin insan həyatına təsiri ilə bağlı dəyərli ekspertlərin fikirlərini dinlədik. Növbəti sualla 9 saylı Regional Ekoloji və Təbii Sərvətlər İdarəsinin sektor müdürü İsrafil Paşayevə sual veririk. İsrafil müəllim, siz regional idarənizdə mövzu ilə bağlı həm də bu sahədə fəaliyyət göstərən qeyri-hökumət təşkilatları ilə bağlı əlaqələrinizdən qısa şəkildə tamaşaçılarımıza məlumat verərdiniz, zəhmət olmasa. Çox sağ olun. Yəni, məndən əvvəl danışanlar hamısı yaxşı qeyd elədilər, ətraflı danışdılar. Azərbaycanda ekoloji siyasəti həyata keçirən Azərbaycan Respublikası Ekoloji və Təbii Sərvətlər Nazirliyidir. Yerlərdə də regional ekoloji idarələri bu sahədə tədbirləri görürlər. Mən mövzuya uyğun olaraq onu demək istəyirəm ki, bütün dünyada, yəni alimlərin qeyd elədiyi kimi, xəstəliklərin 17% irsi xəstəlikdir. Qalan xəstəliklər isə ancaq ətraf mühitlə bağlıdır. Ona görə də biz ətraf mühiti qazanılmadı. Ətraf mühiti sağlam saxlamalıyıq ki, bəli. Yəni, bu dövlətin gördüyü tədbirlərdən əlavə bir elə işlər var ki, o sırf əhalinin özündən asılıdır. Məsələn, məişət tullantılarını hara gəldi, tullanmaması. Daim onlar nəzarətdə saxlamaq mümkün deyil. Bəli. Bu sənayenin inkişaf elədikcə bəzi ekoloji problemlər ortaya çıxır. Bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Məsələn, 1950-ci ildə 1,5 milyon ton polietilen dünyada istehsal olunubdu. Statistikanın verdiyi məlumata görə 2015-ci ildə bu rəqəm 322 milyon ton olubdu.
Bu bütün dünyada böyük problemlər əmələ gətirir və o qlobal istiləşdirməyə də, torpağın çirklənməsinə də, suyun çirklənməsinə də, hətta yağış yağanda, sellər olanda bu plastik tullantıların hara ətraf mühitə tullanmasına görə böyük ziyanlıqlar əmələ gəlir. Məsələn, tutaq ki, boruların tutulması kimi, çaylarda müəyyən o problemlər əmələ gətirir və bu selin fəsadları daha böyük olur. O nöqtəyi nəzərdən bütün inkişaf eləmiş ölkələrdə tullantılar xammal hesab olunur. Yəni, bu gündə Azərbaycanda bu şərait var ki, bu plastik tullantıları və yaxud məişət tullantıları düzgün idarə etsək, ondan xammal kimi istifadə edə bilərik. Üzr istəyirəm, düzgün idarə etmə nəyə deyirsiniz? Necə idarə etmək olar ki, daha effektiv olsun? Mən bir günlər bəzən külək olanda şəhərlərdə, həm Bərdədə, həm Yevlaxta tutaq ki, rast gələ bilirsiniz ki, o cümlədən digər regionlarımızda bu tullantılar, o cümlədən su qabları, plastik su qabları, torbalar ətrafı bürüyür. Bunu necə eləmək olar ki, bu birbaşa insan sağlamlığına təsir edən amil olduğuna görə, necə etmək olar ki, daha effektiv şəkildə bu məsələ problem kimi ortaya çıxmasın? Məsələn, onu qeyd edə bilərəm ki, bu son bir ildə Ekoloji Təbii Sərvətlər Nazirliyi bu haqda çox ciddi tədbirlər görür ki, belə ki, yerlərdə bütün rayonlara, icra başçılarına müraciət olunubdur. Plastik tullantıların xüsusi yığılması üçün konteynerlərin hazırlanması. Məsələn, bu rayonlar da buna əməl eləyiblər və əhaliyə bunu çatdırmaq lazımdır və biz də bu öz işimizdən yerlərdə, kəndlərdə olduq, bələdiyyələrdə olduq, əhaliyə çatdırırıq. Hazırda Respublikamızda plastik qablaşdırma tullantılarını təkrar istehsal eləyən müəssisələr var. Yəni, bunları təkrar istehsal üçün qəbul eləyirlər və onu təhvil verən adama da pul verirlər. Yəni, burada bir həmin stimul yaranır. Bəli, stimul yaranır. Həmin bunu aparıb təhvil verən qazanır, həm də onu təkrar istehsal eləyən qazanır. Və bu yöndə biz qeyri-hökumət təşkilatları ilə sıx əlaqələr saxlayırıq. Məsələn, Bərdədə yerləşən yerli qeyri-hökumət təşkilatları ilə məsələn, bu mövzuda dərmə masa keçirmişik. Bəli, Beyləqanda qeyri-hökumət təşkilatları ilə bu mövzu keçirmişik bu mövzuda. Sonra bələdiyyə sədirləri ilə, bələdiyyə sədirlərinin iştirakı ilə dərmə masalar, seminarlar təşkil eləmişik və bu yöndə əhalinin marifləndirməsi üçün əlimizdən gələn eləyirik və qeyri-hökumət təşkilatlarına da çox minnətdarım ki, bunlar da bu işlərə qoşulurlar və əli bir işləsək daha yaxşı olar, daha effektli olar. Təbii, çox sağ olun, təşəkkür edirik. Demək, əziz tamaşaçılar, yəni ekoloji tarazlığın qorunub saxlanması, insan sağlamlığı, ümumilikdə təbiətin, yaşadığımız planetin qorunmasında çox böyük əhəmiyyət daşıyır. Təkcə tullantıların idarə edilməsi deyil, o cümlədən atmosferin çirklənməsinin qarşısının alınması və atmosferdə insanın nəfəs alması üçün daha yaxşı və sağlam mühitin yaradılması çox böyük önəm daşıyır. Çingiz müəllim, bu sahədə yaşıllaşmanın çox böyük rolu var. Mən belə deyək, bəzi regionlarımızda hətta səhralaşma gedir, bu həyəcan təbili çağırılır. Meşə zolaqlarının sıradan çıxması, bununla bağlı son dövrlərdə Nazirlər Kabinetinin və o cümlədən Azərbaycanda hökumət səviyyəsində müəyyən tədbirlər keçirilmişdir. Bu regionda, yəni yaşıllığın genişləndirilməsi regionunda sizin təşkilatın mövqeyi necədir və gələcək fəaliyyətləri nədən ibarət olacaqdır? Bu haqda xahiş edərdim, birinci kəlində danışardınız. Mən əvvəlcə onu deyim ki, yaşıllıq insanın həqiqətən də təkcə nəfəs almaq üçün yox, eyni zamanda bu gözəllik mənbəyidir. Əvvəlcədən sağlamlıq haqqında danışanda qeyd elədik ki, sağlamlıq təkcə fiziki, psixoloji, sosial deyil. Üç hissəyə bölünür də, fiziki, bir psixoloji, sosial, ümumi vəziyyətdən bir də var psixoloji. Təsəvvür edin ki, evdən çıxırsan,
həyata çıxanda bir tərəfdə zibillik, tüstü nəsə görürsən, bir də çıxırsan ki, təbiət hadisəsində bir gül, çiçək, bu istər-istəməz adamın psixoloji təsir eləyir. Bunun insan orqanizmə birbaşa təsiri psixoloji sağlamlığını təmin eləyir. İkinci bir tərəfdən ki, siz deyirsiniz ki, nə dərəcədə meşələrin qırılması, düzdür, beynəlxalq təşkilatların qəbul elədiyi bir deklarasiya var, 15 sayılı BMT-nin. Yəni, orada göstərir ki, biz istəsək də, istəməsək də təbiətdən istifadə eləməyə məhkumuq. Yəni, biz meşələrdən də ağac kimi istifadə edirik. Amma bunu elə eləmək lazımdır ki, gələcək nəsillərin payını yeməyək. Tarazlıq pozulmasın. Gələcək nəsillər buna dayanıqlı inkişaf mexanizmi deyirlər. Yəni ki, bugün üçün də yaşayırıq, gələcəyin də yaşamağın payından götürmürük, onlara da təmin edirik. Bu baxımdan ən böyük işi dövlət görür. Dövlət o mənada ki, Azərbaycanın 10-12%, dəqiq 11 neçə faizdir sahəsi meşə örtüyündəndir. Son zamanlar, axırıncı 15-20 ildə biz çətin vəziyyətə, bu qədər qaçqınların olmasına baxmayaraq, meşə sahələrinin qırılmasından əlavə, hələ biz meşə sahələrini yaşıllaşdırma sahəsində artırmışıq da. Xeyli hissəsini 1-2% ölkə daxilində az faktor deyil, artırmışıq. Əvvəlki dövrünə nisbətdə. Bəli. İndi onu da qeyd edeyim ki, beynəlxalq Yels Universitetinin, bir də Kolumbiya Universitetinin tədqiqatına görə Azərbaycan dünyada bu yaşıllığın artırılmasına görə bunlar sərbəst dövlət qurumları deyil. Yəni, təbliğatdan, siyasətdən, sosializm ya kapitalizm yönümlü təşkilatlardır. Beynəlxalq, özü də belə deyək, hörmətli təşkilatlardır. Azərbaycan ikinci yerə çıxıb. Bu sahədə böyük bir vaxtında kampaniyada qeyd elədilər dövlət səviyyəsində. Bu, Azərbaycanın nailiyyətidir. Niyə nailiyyətidir? 1 milyon qaçqını olan, torpaqların bir hissəsini işğal altında olan ölkə yaşıllıqları artırmağa da imkan tapır və ya bunu lazım bilir, həyata keçirir. O ki, qaldı siz dediyiniz kimi bizim təşkilatın, adicənə qeyri-hökumət təşkilatın, bir qurumun gördüyü işlər. Biz bu sahəni Mingəçevirdə fəaliyyət göstəririk, onu qeyd edeyim ki, bu sahədə öz işlərimizi dövlət orqanları ilə əlaqələndiririk. Son axırıncı iki dəfə biz şəhərə Ekologiya Nazirliyinin köməyi ilə bir dəfə 500, bir dəfə 1000-ə kimi ağac veriblər. Biz onu şəhərə təmənnasız verib, lazım olan yerlərdə əkdirib yaşıllığa öz payımızı, öz tövbəmizi vermişik. Təbii ki, bu vətəndaş kimi də bizim borcumuzdur hər birinin. Amma bu yaşıllıqların qorunmasını təmin eləmək, o daha da vacib bir faktordur. Ona görə ki, gedən yerdə bir də görsən, kimsə bir ağaç qırır. Əvvəllər 15-20 il bundan qabaq, bir də gördüm ki, əkilən ağaçları hamısını girir. İndi fikir verirsinizsə, o qədər ağaclar əkilir ki, daha o faktor gözə çarpmır. Hələ fikir versəniz, Ekologiya Nazirliyinin o yaşıllaşdırma sahəsində gördüyü təcrübə Kürdəmirdən ki, keçirsən, yol qırağında əkilən ağaçlar var. Yaşıllaşdırmağa, şam ağaçları. Hələ indi başqa yerlərdə onu meyvə ağaçlarına da, yəni badam, püstə kimi ağaçlara edirlər ki, Ekologiya Nazirliyi dövlət siyasətini həyata keçirir. Amma oradan da xeyir götürür müəyyən bir hissəni. Mən bəzən Ekologiya Nazirliyinin kollegial iclaslarında da iştirak edirəm. Orada konkret faktorlar da deyir ki, yəni Nazirlik bu sahədə iş görür. Ondan əlavə onu deyim ki, yaşıllığa münasibət dövlət səviyyəsində bu siyasəti həyata keçirən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ümumdə vəzifəsi kimi getirir. Yaşıllıqlara bəlkə hamınız fikir vermişsiniz ya fikir verməmişsiniz. O yolun qırağında əkilən ağaçların ən müasir suvarma üsulu ilə suvarırlar, damcı üsulu ilə. Diqqətlə baxsanız, ağaçların arasında nazik bir su turbası keçir. Bəli. Onlar hər birinin... Onun üstün cəhəti odur ki, torpağı şoranlaşmır, yəni normal... Sudan şəkildə normal istifadə olunur. Bəlkə də mən o sahəyə xüsusi fikir verirdim. Həmin o suvarma sisteminə keçəndə bir ildə, iki ildə ağaçlar iki dəfə artıq boy atdılar. Bu da yanaşma tərzidir. Mən elə fikirləşirəm ki, bu yanaşma tərzi həm dövlət səviyyəsində, həm yerli hakimiyyət səviyyəsində, həm də ictimai təşkilatlar və ictimaiyyət səviyyəsində qorunur. Bu da Azərbaycan uğurudur və yaxud da ki, başqalarından fərqli cəhətidir, deyək.
Çox sağ olun, təşəkkür edirəm. Musa müəllim, tədbirlərin, yəni sağlamlıq tədbirləri, ətraf mühitin qorunması tədbirlərinin əsasən belə deyək də, iki istiqamətə ayrısı olsaq, burada inzibati tədbirlər, bu birbaşa Ekologiya və Təbii Sərvətlər Nazirliyinin regional idarələri, cərmələr tətbiq edirlər insanlara. Ancaq digər bir qolu isə, xüsusən bu QHT-lər üçün məqbul sayılan bir qoludur, bu da maarifləndirmədir. Yəni sizin təşkilatda Ekoloji İnformasiya İctimai Birliyi olaraq bu maarifləndirilmənin rolunu nədə? Yəni insanları təkcə cərmə eləmək yox, həm də başa salmaq lazımdır ki, bunu eləmək, zibili atmaq olmaz istənilən yerə, o zibili zibil qutusuna atmaq və s. Bəli, çox doğru qeyd eləyirsiniz ki, hani cərimələr tətbiq olunur, bundan necə? Əvvəlcə maarifləndirmə insanları, maarifləndirmək daha effektiv, daha vacibdir. Çünki insanlar bir çox hallarda bilməyərəkdən edir, yəni məlumatsızlıqdan edir. Deyək ki, o nəyə gətirəcək onun hərəkəti, o hansı məsuliyyət yaradır, onu dərk eləmədən o addım atır. O vaxtı da tədbir görüləndə artıq gec olur. Amma ki, onlar vaxtında maariflendirilsə, onlar vaxtında bilsələr ki, həmin insan başa düşsə ki, onun atdığı zibil sabah onun övladının, özünün sağlamlığına təsir edəcək, bəlkə də onu eləyəcək. Təsir edəcək, ondan sonra maddi cəhətdən ona nə qədər ziyana başa gələcək, o onu eləməz. Təbii ki, yəni tədricən bu Bunlar görülür, görüldükcəndə o müəyyən qədər öz effektini verir. Yəni, dər ki, bəli, çox doğru qeyd edirsiniz, maariflənmə əsas vacibdir və bizim də təşkilat bu istiqamətdə hazırda bizim də təşkilat bərk məişət dolantılarının idarə olunmasına dair regionlarda maarifləndirmə işin aparılması belə bir layihə üzərində fəaliyyət göstərir. Bizdə belə deyək, bir QHT, bir təşkilat kimi ekotest təşkilatına da yəni bu təşəbbüs, belə bir təşəbbüsə görə, belə bir fəaliyyətə görə təşəkkür edirik. Yəni Çingiz müəllimlə qarşılıqlı əlaqədə işləyirsiniz inşallah. Yəni bu koordinasiya işləyirsiniz də ölkəmizə xeyir verəcək. Biz bir bərk məişət dolantılarından danışırıqsa ekotest sağlamlıq təkcə bizdən yox, həm də təbiətdən asılıdır. Yəni, təşəbbüslər nə qədər geniş olarsa qeyri-hükumət təşkilatları tərəfindən, o qədər cəmiyyətdə effektli, yəni nə isə bir nəticə əldə eləmək olar. Təşəkkür edirik. Xosrov müəllim, diqqətinizə çatdırım ki, yəni atmosferin çəklənməsindən siz danışdınız, ona görə deyirəm. Birinci növbədə Təbiətin, planetin, ağciyəri məhz yaşıllıqlar sayılır. Yaşıllıqların qorunması o dərəcədə ümumdə bir faktordur. Yəni, səhralaşma dünya üçün böyük bir fəlakət hesab olunur. Diqqətinizə çatdırım ki, mən demək, son dövrlər həqiqətən də Çingiz müəllimin fikri ilə razıyam, son dövrlər Respublikada bu sahədə kifayət qədər, yəni yaşıllaşmanın artırılması, mütəmadi şəkildə həyata ki, bunun genişləndirilməsi, meşə zolaqlarının salınması təqdirə layiq aldı. Amma mən bir fakt yadıma düşdü burada. Adını çəkməyəcəm, Azərbaycanda fəaliyyət göstərən və yeni təyin olunaraq haradasa bir ikildir. Səfirlərdən birinin tərcüməsini eləyirdim mən. Bir asuda vaxtda səfir bildirdi ki, qonaqlara da bildirdi ki, mən Bakıya gələndə açığını deyim, sizə deyim ki, ürəyim sıxıldı. Bakıdakı boz mühitə görə, yaşıllıqsız, hər tərəf dikinti, hər tərəf yalnız boz daşlardan və binalardan oldu. Ancaq rayonlara çıxanda, o Şəki İsmailin zonasına çıxanda mən bir qədər rahatlaşdım və belə bildirdi ki, mən o yaşıllıqları gördüm və baxdım ki, doğrudan da yəni Azərbaycanda kifayət qədər təbiət qorunur, yaşıllıq var. Və bu yaşıllığın qorunması məsələsi təkcə dövlət deyil, o cümlədən də bütün ictimaiyyətin, hətta hər bir vətəndaşın fərdi qaydada məsuliyyətidir, elə deyilmi?
siz tamamilə haqlısınız. Azərbaycan Konstitusiyasının 78-ci maddəsində göstərilmişdir ki, hər bir Azərbaycan vətəndaşı ətraf mühiti qorumağa borçludur. Yəni biz bu vətənin daşları, vətəndaşlar, hamımız bu təbiəti qorumağa borçluyuruq. Özə təbiəti biri vardı, bir dəfə qayıtdı, çox belə maraqlı danışırdı və dedi ki, təbiətə biz tullantı tullatmayaq, heç bir şey atmayaq. Yəni təbiətdə öz-özünü bərpa prosesi gedir. Suyun öz-özünü təmizləmə qanunu var. Bütün hamısı işləyir. Ancaq bunun hamısına müdaxilə edən kimdir? İnsan. İnsan bir tərəfi səhralığa, cənnətə çevirə bilər. Su çəkər, kanallar çəkər. Amma digər tərəfdən oranı bayaq siz qeyd edən kimi səhralaşma gedir. Azərbaycanda bir müddətdə, açığın bunu etiraf eləmək lazım ki, bir müddətdə demək olar ki, ətraf mühitin qorunması ilə bağlı mənim arxa planda idi. Ancaq son dövrlə çox sevindirir. Bu da nəyə gətir? Səhralaşma. Həqiqətən də səhralaşma proses gedir. Yəni, birinci o dağlıq ərazilərdə xüsusilərin, meşələrin qırılması əvvəllər. Mən indi negativ hallar var ki, onlar da gətirir meşələrində olan o eroziya prosesi baş verir və birinci meşələr qırılır, torpaq yuğulur, o minbüt qat tamamilə məhv olur, ot bitki məhv olur və nəticədə o bozdağlara çevrilir. O cümlədən də bu düzənli ərazidə. Mən xüsusilə qeyd etməklə istəyirəm Kür Araz ovalığını. Son dövrlər burada şoran şorəkətlik daha geniş vüsət almışdır. Çünki bu ərazidə suvarmanın düzgün aparılmaması, bəyək Çingiz müəllim çox yaxşı qeyd elədi ki, artıq bizdə də Çin texnologiyası ilə pambığın yetişdirilməsi var, damcı suvarma üsulu ilə. Dünyada artıq bu şırım üsulu ilə suvarma qəbul olunmur. Çünki o gedir torpağın aşağı qatlarına, orada qurun suyu da bizdə ana suxur həmişə duzlarla zənginir, qalxaraq su buxarlanır, duz suyu orada qalır və təkrar şoraşmaya səbəb olur. Bu barədə hələ həyəcan təbili 1970-ci ildə Həsən Əliyev çalmışdı ki, bu ərazi artıq 2,2 milyon ərazi 130 min hektar əkin yararı şeydən dövrədən çıxarılmışdı. Və bunlar artıq bu drenajlar da köhnəlibdir. Bu damcı suvarmasının innovativ texnologiyalara keçəcək biz. Elə düşünürəm ki, pivot tipli yağış yağdırma və damcı suvarması da olur. Və yaxud siz də qeyd elədiniz ki, konkret olaraq bitkinin kökünə düşür. Yəni, bu həmi su, biz az su qıtlığı var axı bizdə. Xüsusilə aram bölgəsində, yayda, buxarlanma 2,7 dəfə şeydən çoxdur. Yağıntıdan çoxdur. Və nəticə etibarı nəyə gətirib çıxarlar? Səhralaşma, quraqlıq, bitkilər inkişaf eləmir. Bu damcı suvurma həm sudan səmərəli istifadə edir, həmi damcı konkret olaraq bitkinin kökünədir. Yəni, bu təkrar şorlaşmanın qarşısını alır. Ancaq siz çox düzgün deyilir, təkcə bu dövlətin vəzifəsi deyil. Bunu marifələnmə işə aparmaq lazımdır. Marifələnmə işinin də əsas məqsədi, ekologiya eliminin də əsas məqsədi təbiəti qoruyub saxlamaq indiki və gələcək nəsil üçün. Biz bugünkünü yaşamırıq və davamlıq, dayanıqlı inkişafı təmin eləmək üçün mütləq bu problemləri biz üzərində işləməli və həll eləməliyik. Bunun üçün də deyim ki, innovativ texnologiyalardan istifadə edilən, hansı ki, dünyada bu qəbul olunur. Təşəkkür edirik, çox sağ olun. Xatırladım ki, son dövrlər, həyata keçirilən tədbirlər içərisində ekoloji, təmiz ətraf mühitin qorunub saxlanması sahəsində müxtəlif sərəncamlar verilir və bunun həyata keçirilməsi üçün konkret olaraq icra mexanizmləri yaradılır. Və təbii ki, meşələrin qorunması baxımından həm insan sağlamlığına təsir imkanları, həm də təbiətin özünün orijinal gözəlliyinin qorunub saxlanması baxımından çox böyük, əhəmiyyətli bir məsələdir. Qərib müəllim, Mingəçevirdə yerləşən regional idarə olaraq bu sahədə həyata keçirilən tədbirlərdən bir neçə kəlmə danışardınız. Buyurun. Birinci növbədə siz çox düzgün qeyd etdiniz. Məndən əvvəldə çıxış eləyən həmkarlarım, ekspertlər düzgün qeyd etdilər meşələrin əhəmiyyətindən. Onların sağlamlığa təsirindən qeyd etdilər. Mən onu qeyd etmək istəyirəm ki, həqiqətən meşələr təbiətin ağ xalatlı həkimləridir. Onlar təbiətin özünü tənzimləyir və sağlam hava insanlara bəxş eləyir. Hətta o tibbi ədəbiyyatlarda da var, təmiz dağ havası, təmiz su, bir də bulaq suyu, bir də təmiz torpaq sağlamlığın rəhnidir. İndi konkret olaraq mən qısaca sizə onu bildirim ki, son dövrlər, daha doğrusu SSRİ dönəmində bizim ən çox yararlı yerimiz
Tuqay meşələrinin çulqurağı, Tuqay meşələrinin məhv olması problemidir. İndi hörmətli prezidentimiz cənab İlham Əliyev tərəfindən Tuqay meşələrinin bərpası istiqamətində aparılan işlərə dair, sonra təhsil Tuqay meşələrinin yox, ümumiyyətlə Azərbaycan Respublikası ərazisində meşələrin bərpasına diqqətin artırılması istiqamətində Ekologiya və Təbii Sərvətlər Nazirliyinə əlaqədar təşkilatlara xüsusi göstərişlər verilmişdir və verilir və bu da icra olunur. Həqiqətən son dövrlər bizim idarə tərəfindən, yəni əhatə etdiyimiz regionda, xüsusən də Kürqırağı Tuqay meşələrində, Ağdaş rayonunun Kötavan ağzı bir ərazisində bir neçə il, 5 ildir, 5 ildən artıq bir müddət ərzində, xüsusən də son bir ildə Kürqırağı Tuqay meşələrinin bərpası istiqamətində həm Yevlaqda, həm Ağdaş rayonunda, sonra başqa regionlarda konkret işlər həyata keçirilir və bu da iki funksiyanı yerinə yetirilir. Həm meşələrin sahəsinin artırılması, həm də eyni zamanda su hövzələrinin, daha doğrusu su rütbətliyin yaranması, Kür çayının suunun tənzimlənməsinin təmin olunması tədbirləri kimi də qiymətləndirmək olur. Digər bir tərəfdən, meşələrin bərpası ilə əlaqədar son dövrlər çox qiymətli sərəncamlar verilib. Məsələn, ağacların kəsilməsinin qarşısının alınması üçün müəyyən cərmələrin tədbiqi, amma bu cərmələrin tədbiqi ilə yanaşı, bax, məndən də qabaq çıxış edən həmkarlarım bildirdi ki, cərmə təbiətə dəymiş ziyanın ödənilməsidir, amma o təbiətə dəymiş yaranı sağalda bilmir. Sağalda bilmir. Bu yaranı sağaltmaq üçün ekoloji təbliğatdan geniş istifadə olunmalıdır və bu sahədə prezidentin sərəncamı var və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bir strukturu da elə ekoloji monitoring, belə ətraf mühitin monitoringi və ekoloji maarifləndirmə strukturunun yaradılmasıdır ki, bu sahədə də işlər həyata keçirilir. Ümumiyyətlə, onu qeyd etmək istəyirəm ki, bu maarifləndirmə təkcə Azərbaycanda yox, dünyada həyata keçirilir. Ona görə ki, bir insan və yaxud da bir dövlət qurumu, bir neçə dövlət qurumu bu işin ötəsindən gələ bilməz. Burada əhalinin mütləq ekoloji bilgə malik olması, ekoloji maarifləndirməyə ehtiyac olması və təbiətin nə dərəcədə insana lazımlı olması, onun təbii tarazlığının saxlanmasının əhəmiyyətinin rolunu həmişə mütəmadi olaraq deməli, həyata keçirmək lazımdır. Ki, cəmaatı maarifləndirmək yolu ilə buna nail olaq. Doğrudan da son dövrlər, bu istiqamətdə həyata keçirilən tədbirlər öz bəhrəsini verib. Mən sizə bir fakt deyim. Əvvəllər etinasız yanaşan vətəndaşlar bugün adi bir ağacın, butağının kəsilməsi üstündə müəyyən qaynar xətlər var, ora məlumatlar verilir. Sonra yerli ekologiyalara da fəaliyyət göstərilən qaynar xətlərə məlumat verilir və bu da vaxtında qarşısı alınır. Sonra televiziya vasitəsilə bunlar bildiriləndən sonra cəmaat, əhali bu sahədə özünü yığışdırır. Həqiqətən indi bizim öz xidməti ərazimizdə az-az rast gəlinə bilər ki, icazəsiz belə ekoloji ekspertizanın rəyi olmadan ağac kəsiminə yol verilsin və yaxud da budanması hallarına rast gəlinsin. Və bu da bizim tədbirlərin həyata keçirilməsi. Çox sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılar, xatırladım ki, meşə zolağı insan sağlamlığına təkcə nəfəs alma, bol oksigen alma baxımından deyil, həm də xatırladım ki, vaxtı ilə ərzaq təminatı üçün, yəni təmiz ərzaq təminatı üçün meşə zolaqları, meşələrin çox böyük əhəmiyyəti olubdur. Hal-hazırda o cümlədən iqtisadi baxımdan bildiyimiz kimi, məsələn, qoz, fındıq meşələrinin olmasından əhali nə qədər iqtisadi cəhətdən, yəni səmərəli şəkildə bəhrələnə biliblər. Çingiz müəllim, ekoloji təmiz ərzaq məhsulları dedikdə bugün əhalinin çox böyük bir hissəsini narahat eləyən məsələ geni dəyişmiş, modifikasiya olunmuş məhsullarla bağlı narahatçılıqdır. Bununla bağlı fikirləriniz maraqlı olardı. Yaxşı istiqamətə gəldik. Biz bilmək, sağlamlığımızın əsas hissəsini təbiət, ətraf mühit haqqında danışırıq. İndi qaydağın sağlamlığımıza. Sağlamlıq hər bir insanın özünün malik olduğu ən böyük nimətdir, var dövlətdir. Onu
özümüz qorumalıyıq. Eyni zamanda dövlət də bu sahədə öz üzərinə öhdəlik götürür. Bayaq qeyd olundu ki, sağlamlığa təsir edən faktorlar torpaq, təmiz hava, su faktorları var. Amma bundan əlavə, hazırki dövrdə, 21-ci əsrdə başqa təhlükələr də var. Sağlamlığımıza özümüzün bilmədiyi çox böyük təhlükələr də var. Mən onların radiasiya və yaxud başqa məsələləri bir qırağa qoymaqla, əsas məsələ hazırda qida problemidir və qidanın, bizim süfrəmizə gətirilən qidanın mənşəyi maraqlıdır. Yer üzərində əhalinin sayı get-gedə artır, amma təbii ki, əhalinin sayının artım sürətinə resursların artım sürəti uyğun gəlmir. Bu da ümumi də dünya iqtisadiyyatında müəyyən tədbirlər həyata keçirməyə məcbur eləyir bəzi böyük dövlətləri. Qida çatışmamazlığı hazırda bir çox dövlətlərdə özünü göstərir, üçüncü dərəcəli dövlətlərdə. Hazırda böyük dövlətlərdə də görürsünüz ki, çatışmır. Onun aradan qaldırılması üçün belə bir təklif irəli sürüldü ki, süni qidalar yadırın və yaxud da ki, qidaların başqa formatda sintetik hazırlanmasını təşkilləmək. Bunun üçün genini dəyişdirmək məsələsi ortaya çıxdı. Və bu məsələ 90-cı illərdən, keçən illərdən, 2000-ci illərdən başlandı və çox böyük inkişaf eləyir. Geni modifikasiya olunmuş orqanizmlər bizim süfrəmizə, bizim ərzaqımıza hazırda çox böyük təsir eləyir. Bu nə deməkdir? Mən indi onun tarixini başqa bir verilişdə danışaram. Amma bunun ümumi tamaşaçılar üçün nə olduğunu deyim. Hər bir bitkinin, məhsulun, istəyirsə heyvan mənşəli məhsulun ümumi bir geni olur. Biologiyada hər bir insan genindən tutmuş heyvan geni hamısı fərqləndirir və o genlər ona irsi nəsildən nəsilə ötürən xüsusiyyətləri aşılayır. Məsəl üçün, insan dil açıb danışa bilir, quş oxuya bilir. Bitki, pomidorun dadı bir cürədir, badımcanın dadı bir cürədir. Bu genlərdə yazılmış şəkildə, alın yazısı demiş ki, yazılmış şəkildə istifadə olunur. Hazırda elm elə bir səviyyəyə gəlib çıxıb ki, həmin o genləri dəyişdirə bilir. Bu indiyə kimi mümkün deyildi. Hazır bir, iki hadisə mümkün idi təbiətdə. Genetik seleksiya. Genetik seleksiya. Təsəvvür edin ki, əvvəllər aldığımız pomidor və yaxud da ki, hər hansı bir meyvə, qarpız 3 gün, 5 gün, 1 həftəyə xarab olurdu. Bu da itki idi. Bunun qarşısını almaq üçün neynirlər? Pomidora kambala balığının Atlantik okeanda ən dərin sularda üzən balığın soyuğa davamlıq genini vururlar. Və bu gen elə bir səviyyəyə gətirir çıxardır ki, pomidor həm soyuğa davamlı olur. Deməli, istidən də xarab olmur da, elə bir ki, soyuğu götürür. Həftələrlə qalır, aylarla qalır, dəyişmir. Amma bu məsələ, bilirsiniz, elə bir problemli məsələdir ki, bir tərəfdən bunun yaxşı cəhətini deyirlər ki, bizim ərzaq məsələ problemimizi müəyyən qədər həll edir. Amma onun insanın gələcək genetik quruluşuna nə qədər təsir eləyəcək, onu hələ dəqiq bir fikrə gələ bilmirlər. Bəzi fikirlər var ki, həddən artıq qorxunç fikirlərdir ki, bu insanın sonunu yaxınlaşdırır. Elə, mən indi televiziyada onu danışıb, biraz da qorxutmaq istəmirəm. Amma təsəvvür edin ki, genetik modifikasiya olunmuş orqanizmlər o dərəcədə təhlükə mənbəyi hesab olunur ki, dünya bölünüb iki yerə. Genetik məhsullardan istifadə elənən və gemodan azad ölkələr. Somali dövləti Afrikada acından ölür. Bəzən kino televiziyalarda göstərirlər uşaqlarına gəlir. Amma onun hökuməti ölkəyə havayı da gətirilən genetik məhsulları gətirməyə qoymur. Avropana baxsanız, xəritə var. Bir yerdə artıq görürsünüz ki, rənglər dəyişib, hamısı bir deyil. Bunun da genetik modifikasiya olmuş orqanizmlərin dünya iqtisadiyyatına, aqrar sahəyə daxil olması böyük Monsanto kimi firmalar var, aqrofirmalar. Onların təsiridir. Bu Kanada, Amerika bir də
Meksikanın yoxsa Braziliyanın ümumi bir layihəsi idi. Yaxşı inkişaf elədi. İndi görürsüz soya bitkilərinin çoxu modifikasiya olunmuş orqanizmlərdə. Amma yenə də deyirəm ki, bunun insana necə təsir elədiyini bilməyəcək. Bir faktoru deyim ki, yoxlamaq üçün Rusiya Elmlər Akademiyasının Biologiya İnstitutu təcrübə aparıb. Genini dəyişdirmiş siçanlar buraxılır birə. Birinci nəsil onun yeməyini genetik modifikasiyalı məhsullarla verir. Birinci nəsildən ikinci nəsil keçəndə o siçanlar üzərində aparılır. Nəslin yarısı keçir. İkinci, üçüncü nəsildə həmin siçanların nəsil vermək qabiliyyəti itir. Genetik modifikasiyalı orqanizmlər sayəsində çalışan adamlar, halbuki indi o səviyyədə, mən indi onu qorxutmaq üçün deyirəm, o səviyyədədir ki, NATO bunu bir silah kimi hazırlamağa planlaşdırır. Lazım olan meyvələri bir veririk, bir nəsil ancaq təsir eləyir. Tutaq ki, biz yediyimiz qarpız qara dərli insanlara təsir eləyir, ağ dərlilərə təsir eləmir və yaxud da ki, başqa formada. Genetik modifikasiyanın ölkəyə gətirilməsində müəyyən sərhədlər var, müəyyən məsələlər var, amma istəsək də, istəməsək də o bizim daxil olubdur. Ən çətin cəhət də bunun bir tərəfdən qoyulmuş şərti də ondan ibarətdir ki, həmin o böyük firmalar, məsəl üçün birinə Amerikan Monsanto kimi firması, həmin o bitkiləri, məhsulları gətirəndə el eləyir ki, ondan toxum almaq mümkün olmasın. Azərbaycanda uzağa getməyin, sizin özün televiziyası bir vaxt deyirdi. Bərdədə qarpız əkənlər hamısı gəlirdi ki, biz qarpızdan toxum götürə bilmirik. Amma hamımızın yaşı imkan verir ki, xatırlayaq ki, əvvəllər bazarlarda bir 5-6 cür ən aşağısı mənim yadıma gələn qarpız sortu vardı. Xarabaz sortu. Hə, qırmızı toxumlu sortu. İndi bir dənə sort var, Amerikanka. Niyə? Məhsuldarlığı artıqdır, düzdür. Məsəl üçün, eyni sahədən 1 hektardan 3 dəfə artıq məhsul götürmək olur. Amma dad keyfiyyəti əvvəlki kimi deyil, ondan əlavə saxlamaq eyni deyil. Və ən təhlükəsi ondan ibarətdir ki, bu gələcək nəsillərə necə ötürüləcək bu xüsusiyyət, o hələ dəqiq müəyyən olunmayıb. Və mən genetik modifikasiyalardan əvvəl gələn verilişimizdə imkan olar danışaraq, qida əlavələri var. Evoldatorlar və s. Bu məsələlərin də hamısı gətirib çıxarır ona görə ki, bax, bu ərzaq məhsullardan uzaq özümüzün təmin elədiyi sağlam, ekoloji mühitdə düzgün elədik, orqanik deyək, məhsullar olsun. Və müqayisə üçün deyim, bir vaxtı Almaniyada içi qurtlu qilas, elə bəlkə indi də bizim o vaxt məlumatımız var idi, bizimki yaxşı hamısı həvəslə gedib aldığı qilasdan 3 manatdırsa, o qurtlu qilas ondan 3 dəfə, 5 dəfə baha olurdu. Niyə ki, o orqanik dediyiniz, təmiz ərzaq məhsuldur. Bu, amma yetişdirilmiş ağaclarda, yeni dəyişdirilmiş ağaclarda da. Bu təhlükələri də hər bir vətəndaşımız bilməlidir, bilsə yaxşıdır və ondan özünü və ailəsini qorumağa məsləhətdir. Bəli, təşəkkür edirik, Cengiz müəllim. Bu sahədə maraqlı fikirlər Xosrov müəllimdə də var. Xosrov müəllim, buyurun, siz, mən bilirəm ki, yəni bu sahədə daha çox tədqiqat aparmış bir alim. Bildiyiniz kimi, Rasim müəllim, bu saat hal-hazırda dünyada daha çox məhsulları üstünlüyü orqanik məhsullara. Düzdür, orqanik məhsulların açığın deyək ki, məhsuldarlığı aşağıdır. Yəni, buna firmer üçün çox da maraqlı deyil. Ancaq bildiyimiz kimi, müəyyən şirkətlər var ki, onlar daha çox nəyə maraqlıdır? Məhsuldarlığın artımına. Ancaq məhsuldarlığı daha çox onlar nəyə üstünlüyü verirlər? Bəyək, çox qeyd elədi həmkarımdakı bu yeni modifikasiya olmuş məhsullar Azərbaycanda da artıq vardır və bunların məhsuldarlığı çoxdur. Məhsuldarı çoxdur, fermer üçün maraqlıdır və qalmağı da mən daşı bazarda alma alanda görürəm ki, yaşıl alma sütünü et getdidir və mən gedib o qubanaq almasını alıram. Həm ucuzdur, həm də kəsəndə bir rəngi qaralır bir müddətdə. Amma bunların almasını kəsəsən, elə baxırsan, gelib bu küşkün də qalın, elə həmən viddədir. Ancaq burada bir az təhlükəli məsələ nədir? Onunla qidalanan insanların necə olacaq gələcəkdə? Bunlardan nə törücəyək, nə əmələ gələcək, bunu söyləmək çox çətindir. Açığın deyim, dünya ölkələrində belə bir maraqlı iş görürlər bunlar. Özləri üçün bir məhsul istehsal edirlər. Üçüncü ölkə üçün başqa bir məhsul istehsal edirlər. Hansı ki, daha məhsuldar, düz deyiniz ki, qarpızların dadı yoxdur. İndi nə elər, onun çəkisini alırlar, nə gör, çəki çox verir. Tonaj məhsuldarı çoxdur. Fermer də təbii hansı məhsula daha çox ona maraqlıdır. Ona maraqlıdır, daha çox nə alsın?
daha çox yüksək məhsul olsun, əldə etsin. Və nəticə etibarilə gətirib insanları sağlamlığına çox ciddi. Mən xüsusilə bir məsələni qeyd eləmək istəyirəm. Xiyardır, qarpızdır. Buna bu nitrat da çox verirlər. Həddindən artıq çox verilir nitrat. Bildiyimiz kimi 1 litr suda 1 20 qram olanda məsələn o artıq təhlükədir. Xüsusilə biz yay aylarında bir qarpızı yeyirik. Qarpızda nə var? Nə vaxt verirlər? Bunu vermək olar. Mineral gübrəni normaldır. Yəni hansı vegetasiya müddəti ki əkirsən, bir müddət keçəndən sonra buna lazımdır vegetativ orqanlar inkişaf eləsin. Buna bir gübrəni verməliyik. Bu normaldır. Amma biz nə vaxt gətirib veririk? Hansı ki o məhsul ki bu böyüyür qarpız yumurları əmələ gəlir, meyvələr əmələ gəlir və bitki bunu mənimsəyə bilmir. Mənimsəyə bilmir, başlayır qod orqanlarında toplanmağa. Ötürür bəhər. Hə, başlayır uca şişməyə. Şişməyə bəhərdən olan qarpız olur, 4 kiloluq qarpız 8 kilo olur. Yaxud xiyar çox olur. Artıq biz bir aparat var qeyd edir ki, ən çox soğandadır. Hansı ki biz alıb onu qidalanırıq. Tərkibində nitratın norması normadan bir 10 qat çoxdur. Və nəticə etibarı bizdə nə yaranır? Biz onu qəbul edirik və bu orqanizmdən şlankəm çıxmır. Və orqanizmdə qalır. Və bizdə də belə bir mənfi cəhət var ki, bütün canlılarda var. Bioloji orqan toplayır onu. Toplayır və orqanizm zəifləyəndə başlayır o şişlər əmələ gəlməyə. Elə bizim Tibb Universitetinin rektoru işləmiş onkoloq Əliman Əmir Aslanov fikir də var ki, Azərbaycanda onkoloji xəstəliyin 30%-ı qida ilə bağlıdır. Qida ilə. Bəli, qidadan o cümlədən bax o həm də havada istiyib, bir tərəfdən nitratı qəbul eləmişik, qarpızı, ya xiyarı, ya sonu və nəticə etibarilə istilik də bir tərəfdən və zəhərlənmələrə gətirib çıxardır. Və bunu da qarşısını almaq üçün açığın demək lazımdır. Bunlara qarşı müəyyən mənada mən sertifikat olmalıdır. Bazara çıxarılan məhsulun xaricdə bir şey var ki, sertifikat olmalıdır. Biz Almaniyada olanda, Almaniya bazara çıxanda dedi ki, bunların dinarlarını yığınmı, yemişsiniz də. Dedi, yox, bilirsiniz, normaldır. Bu getməli, gəlib dərməlidirlər, nümunə götürməlidirlər ki, ola bilərsə radiasiya keçib aradan. Gəlib bu analiz olunmalıdır, sonra bizə sertifikat təqdim olunmalıdır. Bu sizin üçün zərərsizdir. Ondan sonra qəbul edirik. O cümlədən heyvandarıqda. Gəlib heyvandarıq təməsi götürülür nümunə, analiz olunur, onun tərkibində insan orqanizmində zərərli yoxdursa, ondan sonra laboratoriyalarda bəli, indi düzdür, bizim bu sahədə də bax qida təhlükəsizlik agentliyinin yaradılması bu sahədə atılan çox böyük addımdır. Çünki elə bizdə istədikləri yerdə heyvan kəsirlər. Biz Almaniyada deyib bir fermerə ki, bu qoyunu bizə ver, dedik ki, verim. Dedi, harada dedik, kəsim yerinə aparasın. Niyə? Deyir ki, orada kəsilib, analiz olur sonra. Amma bizdə harada kəsirlər, istədikləri yerdə kəsirlər. Bəsəxana bu da nəticədə nə gətirib çıxardır? Müxtəlif xəstəliklər. Sanitariya, xəstəliklə mənbəyi, insan belə deyir ki, bumerangdır. Atdığı şey qayıdıb neynir, özünə dəyir. Ona görə sağlamlığını onu qorumaq lazımdır. Və buna da cəmiyyətin rolu bu, maarifləndirməsi olmalıdır. Özlərin vətəndaş hüququ olmalıdır. Mən bir dənə əlavə edeyim ki, Xosrov müəllim Dərdüşovuna. 30% indi alimin fikrindən dedik ki, onkoloji xəstəlikləri qida mənşəlidir. Ümumi xəstəliklərin 60% qida mənşəlidir. Onların xəstəliklərin 10-15%, məsəl üçün 10% genetik gəlir xəstəliklərin, 15% ekologiyadan. Amma qida mənşəli, qida xəstəliklərin əsas mənşəyidir. 60% hissəsi qidadan gəlir. Düzgün qidalanmamaqdan, qidanın keyfiyyətsizliyindən və vaxtında və yaxud da ki, qəbul eləmək qaydalarından. Qida, deməli, sağlamlığın ən əsas şərtindən biridir. Və orada biomüxtəliflik də var. Çünki biomüxtəliflik elədir ki, özün də bilmədən ayrı-ayrı element də, məhsullarda elə vitaminlər olur ki, o sənin o orqanizmin düzgün işləməsinə və yaxud da ki, hər hansı xəstəliklə mübarizə eləməsinə kömək eləyir. Tamamilə doğrudur. Bir maraqlı məsələni deyim ki, bu saat elm, texnologiya o qədər inkişaf edib ki, ətin rəngini də vururlar, dadını da vururlar, onun rəngini də vururlar, bütün hər şey vururlar, bir cət yoxdur. Hər şey var, bir ət yoxdur. Öyle qida əlavələri də onu bölmüşəm əsləyə. Eləsi var ki, zərərlidir, hansı ki, rəngi vururlar, ansanın qanalında toplanır. 1500-ə qədər qida əlavələri var. Əgər o qida əlavələrinin ümumi şey, biz ayrıca bir kitab bıraxmışıq, orada var. Qida əlavələri, kimyəvi maddələrdir. Hər hansı məhsulda, kimyəvi. Hər hansı məhsulda, istəyir xaricdən gələn məhsulların tərkibində o məhsulun tərkibi göstərilir. Diqqətlə baxsanız, adi saqqızdan tutmuş. Orada o qida tərkibini çox balaca şriftlə, 8-lik, 5-lik şriftlə yazır ki, adi vəziyyətdə oxumaq olmasın, heç maraqlanmasınlar da. Amma diqqətlə lupa ilə götürüb baxırsınızsa, hamısının tərkibində yeylər var.
Emulqator. Emulqator. Məsəl üçün, orada mən sizə deyində, hamısı da nömrələnib. Bir məsələni qeyd edeyim ki, bu qida əlavələrin məsələsi axırıncı 10 illikdə ortaya çıxdı ictimai təşkilatların təsiri ilə ki, açıqlasınlar. İndiyə kimi o gizli idi, göstərmədilər. Məsəl üçün, E100, E901 hamısının nömrəsi yazılır. 250 və s. Orada yazılır. İldə də 100-dən çox o məhsullar qadağan olunur, yeniləri daxil olur. Məsəl üçün, 100-dən 180-ə qədər olan eynə işarələnən maddələr boyaq maddələrdir. Ərcaqa vururlar, o sonra müəllim demişkən, hər şey var. 200-dən sonra gələn konservatlandır, yəni ki, xasiyyətini, xüsusiyyətini itirməsinlər. 300-dən sonra gələn antioksidantlar, yəni xarab olmasına qoymayan, 300-dən 400 arası. 400-dən sonra gələn stabilizatorlardır. 500-dən sonra emulqatorlar, ərzaq məhsullarının quruluşunun saxlanmasına təmin edir. 600-dən yuxarı olan dad və dad keyfiyyətlərini saxlayır. 700-800 ehtiyat hissələridir, indiksləridir. İstənilən məhsula hər hansı bir dadı da vermək olur, rəngi də vermək olur. Həmin o qatqılar. Qatqılar. Qatqılar da orada fikirləşdiyiniz ki, 1 kiloya biz 100 qram yoxuya, 5 qram, 10 qram qatanda kifayət edir. Amma onların təsiri həddən artıq qorxulur. Məsəl üçün, emulqator var, 908, E908, o çoxdan qadağan olunub, sonradan məlum olur ki, bu rəqəm ələ gətirmək, xərçəng ələ gətirmək xüsusiyyətinə malikdir. Və onları hər dəfə analiz elədik ki, illər keçir laboratoriyalar, hər bir emulqatorun insana təsiri müəyyən müddətdən sonra bilinir. Aydınlaşırlar ki, bu qadağan olunur və ya olunmur və onun hansı təsirləri var. Bizim sağlamımızı təsir edən yediyimiz maddələrdə E-emulqatorlarının bəzən hansısa istifadə edilir. İndi bizdə ərzaq təhlükəsiz agentləri var. Yəqin ki, bu onların birinci növbədə iş olmalıdır. Amma əhali onu qəbul elədikcə hiss eləmirsən. Az-az yığışır, yığılır, orqanizmdə müəyyən toplanır, zəifləyəndə ortaya çıxır. Və yaxud da ki, zəifləmədən birbaşa təsir edir. Bu biliklər televiziyadan, ictimaiyyətlə də hamısını yayılmalıdır ki, sağlamlıq təkcə bizim yox, həm də dövlətin sərvətidir ki, onun vətəndaşları nə qədər sağlam, işgüzar olsa, iş qabiliyyətli olsa, dövlət o qədər də güclü olar. Tamamilə doğrudur. Mən bir məsələni də diqqətinizə çatdırım. Hətta nəinki ərzaq məhsulları, mən bu yaxında oxumuşdum, demək, diş pastaları ki var, o pastaların, vətəndaşlar bəlkə də ona fikir vermirlər, onun aşağı tərəfində sadəcə kiçik bir xətt olur. Əgər xətt yaşıldısa, sırf təbii tərkiblidir. Qırmızıdırsa, artıq bu kimyəvi tərkiblidir. Daha çox kimyəvi qatqı tərkiblidir. Və bir də göy xəttdə, yarı göy olduqda, yarı kimyəvi, yarı demək, təbii tərkibli hesab olunur. Təkcə ərzaq məhsullarında deyil, digər məhsullarda da, hətta gigiyena məhsullarının özündə belə kiçik də olsa o var. Ancaq o marifləndirmə getmir deyin, insanların çoxu buna diqqət yetirmirlər. Rasim əlim, bir məsələ orada var ki, o kiməvi qatqıları olan ucuzdur. Əhali də həmişə nəyə qaçır? Ucuz məhsul, ucuz da keyfiyyət olmur. Belə orqanik məhsullar da. Almaniyada marketdə yazılıbdır, bu dəyək 5 manatdır bu alma, orqanik məhsuldur. Orqanik olmayan məhsul 2 manatdır. Amma deyir ki, istəyirsən sağlamlığını qorumaq, get bioloji mənşəli, yəni orqanik məhsullar. Əgər istəmirsəniz, amma orada seçilir ki, bu orqanik market deyib, bu... Yəni, bəyənilir, gizlədilmir. Amma bizdə elə bu, orada artıq ayrı məhsul satıla bilməz. Amma bizdə elə hamısını yığıblar ora. Bazağa bir yerdə satılır. Sən də baxırsan ki, burada da elə bundan da qəşəkdir. Belə xarici görünüşü diqqəti cəlb eləyir. Deyirsən, elə bunu yaxşı alım aparım da. Azərbaycan bazarlarında bir xüsusiyyəti var. Ha, heç bir satıcı öz məhsulunun genetik modifikasiyası istəmir. Yəni, hətta Seyidin cəddindən tutmuş and içici bağımdan yığıb gətirmişəm. Ona görə də bu təhlükələr hələ də mövcuddur. Yavaş-yavaş verilişimizin sonuna yaxınlaşırıq. Və yenə də ekspertlərimizə çox təşəkkür edirik ki, vaxt ayırıb bizim verilişimizdə iştirak elədilər. Hər kəs bir ya iki dəqiqə, Musa müəllim, buyurun, sözünüzü deyin. Təşəkkür edirik, Rasim müəllim, sizə təşəkkür edirik, bizi dəvət eləmişsiniz. Bu veriliş biz gəldik, danışdıq, eyni zamanda da öyrəndik. Çox təşəkkür edirik.
sağ olun. Mən onu demək istəyərdim ki, sağlamlıq hər bir insanın ən böyük var dövlətidir. Çox maraqlıdır ki, bu var dövlətin nə qədər böyük olduğunu o azalanda və ya əlindən çıxanda hiss edirsin. Eləyir hər bir kəs. Odur ki, çalışaqın heç o səviyyəyə qoymadan özümüz öz sağlamlığımızın qayğısına qalaq və bacardığımız və öz biliyimiz səviyyəsində. Biliyimizi də nə qədər artırsaq, o özümüzə xeyirdir birincidə. Tamamilə doğrudur. Yəni, ətrafımızı nə qədər sağlamlıq üçün əlverişli eləsək, bu insanın özünün ömrünə təsir edən bir məsələdir. Bu da Xüsur müəllim. Bu ekologiya sahəsində aparılan uğurlu siyasət cənab prezidentimiz tərəfindən, əvvəldə bunun bünövrəsi onu öndər Heydər Əliyev tərəfindən qoyulmuşdu və mən hesab edirəm ki, biz də öz dəstəyimizi göstərməliyik. Bu ölkənin bir vətəndaşı olaraq, könüllü olaraq müəyyən aksiyalar təşkil eləməliyik. Təkcə aksiyaların məqsədi o deyil ki, deyək ki, bu ictimaiyyətin diqqətinə çatdırmaq, həm də müəyyən təmizləmə işləməyi göstərməklə könüllülük fəaliyyət eləməliyik. Çünki biz bununla özümüzün bir nümayiş elətdirir ki, dövlətə də öz dəstəyimizi göstərməyə borçluyuq. Təşəkkür edirik. Xüsusilə də gənclərə aiddir, yəni könüllülük fəaliyyəti ilə bağlı. Buyurun. Birinci növbədə bu maarifləndirmə işini həyata keçirməklə yanaşı, gənc nəsildə vətənə məhəbbət və təbiətə məhəbbəti aşılatmaq lazımdır. Eyni zamanda o qeyd olunan olunduğu kimi genetik modifikasiya olunmuş məhsulların qarşısının alınması barədə ümumiyyətlə müntəzəm olaraq söhbətlər aparılmalıdır. Maarifləndirmə işi aparılmalıdır. Təşəkkür edirəm. Mən öz təcrübəmdən deyirəm, bu inzibati tədbirlər heç vaxt ətraf mühiti qorumağa o dərəcədə müsbət təsir eləmir. Burada bütün ekspertlər hamı bir rəyə gəldi ki, ancaq maarifləndirmə. Və bu maarifləndirməni də biz gücləndirməliyik və hər bir vətəndaş bilməlidir ki, onun kənara atdığı hər hansı bir məişət tullantısı, bütün tullantılar onu deyim ki, hamısı suda cəmləşir, axırda suda cəmləşir. Və ona görə də öz sağlamlığımızı da qorumaq üçün, gələcək nəslin də sağlamlığını qorumaq üçün ancaq maarifləndirmə işləri aparmalıyıq ki, ətraf mühiti hamı, bütün xalq əlbir olub bunu qorumalıyıq. Bunun başqa yolu yoxdur. Təşəkkür edirik. Rasim əlimə bir əlavə edeyim ki, təkcə maarifləndirmə yox, o yeri gələndə cəza tədbirləri də. Paralel. Paralel olmaq. Bu quşun qoşa qanadı kimi bir işdir. Çünki onlar bir-birini tamamlayır, bəlkə də. Bəli, bəzən üzr istəyirəm, belə bir misal var İraq bizdən, deyir ki, donuz darıdan çıxmaz gərək, bəzən elə olur ki, hamının səviyyəsi yəni, də eyni deyil, yəni bəzən olur ki, orada inzibati tədbirlərdə, amma ən əsas maarifləndirmədir. Bu, mən profilaktik tədbirdir, əvvəlcədən görülmüş tədbirdir. Bəli, profilaktik tədbir daha ucuz başa gəlir. Tamamilə doğrudur. İnzibati... Bu kəsibdir, təzdən biz onu o qədər cərm eləyik, ağac bərf olunmuyor. Təbiyyətə ziyan vurmadan. Bəli. Başa düşən başa düşəcək, başa düşməyənin yekunda sohbayla başa düşəcək. Tamamilə doğrudur. Təşəkkür edirik. Bir daha ekspertlərimizə dərindən təşəkkürümüzü bildiririk. Vaxtarib bugünkü mövzunun müzakirəsinə qatıldılar. Əziz tamaşaçılar, özünüzdən müğayət olun, ətraf mühiti qoruyun ki, sağlam qalasınız. Növbəti görüşlərdə bir daha görüşmək ümidi ilə. Çox sağ olun, təşəkkür edirik.